İmam Hüseyin'in kervanı çöllerde sercardan dolanır. Peygamber oğluna dünyanı tenceliyipler. Dünyanı tenceliyipler. İmam Hüseyin sehralara düşüp sene göre, mene göre, çöllere düşüp. Kerbela'ya bakın, Kerbela hardadır? Medine'den gelende birinci Necef'di, Kufe'di, sonra Kerbela'dı. Hiç sual vermemiş sözünüzde ki, İmam Hüseyin Kufe'ye gelirdi, gelip Kerbela'yı, Kufe'ni kesip gitmelisin Kerbela'ya. O semtten gelende. Niye göre? Bəs niyə Kərbəladaydı İmam Hüseyin? Çünki icazə vermədilər Kufəyə daxil olsun. İmamın üzünə şəhərin yolunu bağladılar. Adam necə pərt olar ailəsi uşağı ilə gələ, qapının üzünü açmayalar. Bəs Mədiniyə niyə qayıtmadı Peyğəmbər şəhərinə? Orada qoymadılar getmək. Səhraları dolanır. Səhraları dolanır. Bəs sual verirəm, niyə Kərbəlada dayandılar? Çünki gördü orada su var, Fərat çayı var. Uşaqlar səhrada suyun yanında dayansınlar ki, susuzdan ölməsinlər. Bu kervan hərəkətdədir. Artıq görsən, ağlamaq səsləri gəlməyə başladı məclisdən. Bax, bu da Hüseynin möcüzəsi. İmam Hüseynin möcüzəsi budur. Yeryüzünün cennet sakinlerinin kervanıdır bu. Yeryüzünde cennet sakinleri hamısı toplaşıb bu kervana. Cebrail bu kervanın xidmətçisidir, mələklər xidmətçisidir. Heç vaxt bu kadar parlaq insan bir yere toplaşmayıb, bir kervanda olmayıb. Hərəsi bir günəşdir, parıldayır. Bəni Haşim cavanları, xanımları dövrəyə alıblar, onları qoruyurlar. İmam Hüseyin gördü ki, atı hərəkət eləmir, Zülcanah diyandı, at diyandı. Yazırlar və nəzərə iləyhim və bəka. Hüseyin baxdı xanımlara gözaltı və ağladı, göz yaşı tökdü. Bu kervanın ən qoca adamlarından birini çağırın, çağırdılar. Bu yeri tanıyırsan, bu yerin adı nədir? Dedi, Neynəva Şəddül Fırat. Dedi, başka bir adı yoxdur. Dedi, ağa var bir adı da var, Kərbəladır. Dedi, Kərbəla deyəndə biraz uzadan ağladı İmam Hüseyin. Dedi, yükləri boşaldım, bura Kərbəladır. Bu babam Peyğəmbərin xəbər verdiyi, atam əlinin dediyi yerdir. Anam Zəhra vəsiyyət eləyəndə atama nə dedi? Dedi ki, uşaqlarımı sənə tapşırıram və Kərbəlada susuz öldürüləni. Hüseyin ayrıca tapşırdı. Kərbəla hamısının dilinin əzbəriydi. İmam Hüseyin dedi, bu həmin yerdi. Xeymələri salın, xeymələri qurun. Başladılar çadır qurmağa. Bilmirəm, xanım Zeynəb indi nə haldaydı, bax bu saatlarda. Uşaqlar nə hala qaldılar? Hanım ağladı, geldi dedi ki, kardeş bu ne yerdi, ayağımı koyandan dünyanın qəmi ürəyimə çöktü. Sen gedək buradan, korkuram bu səhra səni məndən ala. Ay bütün gedənlərimin yadigarı. Zeynəbi bugün hörmətlə dəvədən yerə indirirlər. Bir əlindən Əli Əkbər tutub, bir əlindən Qasim. Əbəlfəz dizini qoyub yerə, Zeynəb kəcavədən düşür. Hamısı dövrəyə alıb xanım Zeynəbi. Həlqə kimi Bəni Haşim dövrəyə alıb xanım Zeynəbi. Belə hörmətlə daxil oldu Həzrət Zeynəb Kərbəlaya. Bəs Kərbəladan necə getdi Zeynəb? Kərbəladan gedəndə birisi necə getdi? Bir-bir o əsir uşaqları dəvələrə mindirir. Rüqəyyəni, Səkinəni, xanım rubabı mindirdi. Sonra özü qaldı, gördü, köməyi yoxdur bir nəfər qolundan tutsun, qalıb namərd arasında, naməhrəm içində. Onda deyir, qeyri-ixtiyarı üzün dolandırdı, əlqəmə
kənarına. Dedə Əbülfəz görmürsən bazın köməksiz qalıb. Bəs məni kim mindirsin dəvəyə? Bəs mən necə gedim? Görmürsən köməksizəm. Həzrəti Müslümün adını çəkin bugün və sözümü tamamlayım. İmam Hüseyn yoldaydı, xəbər çatdı ki, Müslümü Kufədə öldürüblər. İmam Hüseyn ağladı, qızını çağırdı, dedi Müslümün qızını çağırın. Bilir axı, uşaq yetim qalıb, uşaq özü bilmir hələ. Gördülər ki, aldı dizinin üstünə, Müslümün balasının başına sığal çəkir, nəvaziş eləyir. Mən deyirəm, ya Abdullah, uşaqların görürdü bu mənzərəni. Bəs sən şəhid olandan sonra sənin uşaqların yetim qalanda bir nəfər yox idi onlara təskinlik versin. Onlara ürək dirək versin. Onlar ağlayanda onların başına sığal çəkən yox idi. Qamçı ilə cavab verirdilər. Onları döyürdülər. Həzrəti Müslümə təvəssül edirəm. Çox qərib idi bir şəhər namərdin içində. Müslümün içində bir dərdi var idi ki, Hüseynə xəbər verim gəlməsin Kufəyə. Eşitmişəm uşaqların əlindən tutub gəlir, gəlməsin, günah məndə oldu. Mən dedim ki, Kufə hazırdır. Bilmirəm nədirsə Kərbəla şəhidləri hamısı özlərini günahkar bilib dünyadan köçüblər. Müslüm deyim, mən necə eləyim, mən niyə belə elədim, mən necə çatdırım. Bir nəfər adam yoxdur xəbərə alsın, çatdırsın. Kimin qulağına deyir, gedib İbn Ziyada deyirlər. Hüseynə deyin, gəlməsin Kufəyə. Gəlməsin Kufəyə. Söylə Hüseynə, ey Səba, kər bu bəlaya gəlməsin. Gəlsə düşər bu dəştidə, dərd-ü bəlaya gəlməsin. Söylə ginən gətirməsin Kufəyə nazlı əkbəri. Zülm ilə qanına batar türrey müşki əmbəri. Bəlkə firəngi tək apar cümləy Ali Heydəri. Zibh əzim üçün bugün Kuh-i Minaya gəlməsin. Gəlməyə yoxdur fürsətim, qan ilə namə yazmışam. Öldürəcəkdi Müslümi Kufədə firqeyi zülam. Qardaşının uzun qolu, görmə rəva ola qələm. Bacıları ayaq yalın, dəşti bəlaya gəlməsin. Söylə Hüseynə, ey Səba, kər bu bəlaya gəlməsin. Gəlsə düşər bu dəştidə, dərd bəlaya gəlməsin. Fatimənin kənizi bu, qissəni eylə kim tamam. Bir-birə dəydi mərd o zən, şura gəlibdir xas-u am. Nohə edər bu natəvan, ruz-u şəbağlayar müdam. Tapmasa bir dəri nicad, dar-i bəqaya gəlməsin. Üzün dolandırdı Kərbəla yoluna. Müslüm binanın damından yerə atırlar. Üzün dolandırdı, gördü, heç bir əlac yoxdur. Ancaq bunu deyə bildirdi. Əssalamu aleykə ya Əba Əbdillah. Salam olsun sənə ya Əba Əbdillah. Bu salamın cavabını bilirsiniz nə zaman eşitdi Müslüm? İmam Hüseyn meydanda tək qalanda, baxdı sağa, baxdı sola, gördü da köməyi qalmayıb. Onda bir üstünə dedi, ya Müslüm ibn-i Əqil, ya Hani ibn-i Ürvə, ey Müslüm, ey Əqil, ey Müslüm, ey Hani, qumu ən nəvmətikum, qalxın yuxuzdan. Müslüm, dur ayağa, sən imamı tək qoymazdın, görmürsən tək qalmışam. Bu Müslümün salamının cavabıydı. Ələ lənətullah ələl qavmi zalimin.